Ölkəmizin hər yerində olduğu kimi Qubada da 31 mart Azərbaycanlıların soyqırımı günü dərin hüzünlə yad edilib. Səhər saatlarından etibarən ictimaiyyət nümayəndələri, rayon rəhbərliyi və Mədəniyyət Naziri Anar Kərimov Quba soyqırımı memorial kompleksini ziyarət edib. Ziyarətçilər soyqırım qurbanlarının xatirəsini ucaldılan abidə önünə gül düzüb, hadisə zamanı qətlə yetirilən insanların ruhuna dualar oxuyub. Quba soyqırımı memorial kompleksi ilə tanışlıq zamanı ziyarətçilərə 31 mart Azərbaycanlıların soyqırımı günü haqqında ətraflı məlumat verilib və onlar erməni qəsbkarlarının Azərbaycanlılara qarşı törətdikləri vəhşilikləri əyani sübut edən tarixi sənədlər və fotoşəkillərlə tanış olmaq imkanı əldə ediblər. Daha sonra ziyarətçilər 31 mart soyqırım gününə həsr olunan foto və kitab sərgisi ilə tanış olublar. Mədəniyyət Naziri Anar Kərimov bildirib ki, bu soyqırım təkcə Azərbaycanlılara qarşı deyil, bütünlükdə bəşəriyyətə qarşı törədilmiş cinayətdir və bu cinayətə hüquqi qiymət verilməlidir. 103 il bundan qabaq erməni vəhşilləri və qəsbkarları Azərbaycanın bir neçə şəhərlərinə, o cümlədən Qubaya hücum çəkdilər və minlərlə insanları, günahsız insanları qətl etdilər. Və təkcə Qubanın özündə bildiyimizə görə 167 kənd dağıdıldı tamamilə və bu da böyük bir cinayətdir. Bu heç tək Azərbaycan xalqına yox, bəşəriyyətə qarşı bir cinayətdir və bu bəşəriyyətə qarşı bu cinayətdə də hüquqi qiymət verilməlidir və biz çox istərdik ki, bu məsələ beynəlxalq səviyyədə də hüquqi qiymət verilsin və tanıdılsın və belə bir xatirə kompleksində, muzeyin də inşa edilməsi məhz bu məqsədlərə xidmət edir. Həm Azərbaycan cəmiyyətimiz üçün yeni nəsillərimiz bu cinayəti yaddan çıxartmasınlar, həm də ki, beynəlxalq səviyyədə biz bunu təbliğ edək və tanıtdıraq, dünyaya tanıtdıraq. Xatırladaq ki, 2007-ci ilin aprelin 2-sində aparılan qazıntılar zamanı təsadüfən aşkar edilən məzarlıqda 600-dən çox dinc sakinin basdırıldığı müəyyən edilib. Bunlardan 150-si qadın və uşaqlardır. 30 dekabr 2009-cu ildə Prezident İlham Əliyev erməni millətçilərinin Azərbaycana qarşı ərazi iddialarını və təcavüz siyasətini, qanlı cinayətini dünya ictimaiyyətinə çatdırmaq, gələcək nəsillərin milli yaddaşını qorumaq və soyqırım qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə Quba şəhərində soyqırım memorial kompleksinin yaradılması haqqında sərəncam imzalayıb. 2013-cü il sentyabrın 18-də Quba soyqırımı memorial kompleksi istifadəyə verilib.